gelirse biz gelip indiki bizim müsabakalarımızda talepler, medya subyektlerine olan talepler online medya için artık açıklandı ve bu redaksiyasının olması ve redaksiyada 3 nöfər əməkdaşının olması ve özünün 20'ye yakın 20'den artık özünün informasiyasını yaymış medya subyektleri iştirak edilebilirdi ve bundan önce Azerbaycan Respublikasında ümumiyyətlə online medya subyektleri üzere müsabiqə hayata keçirilmemişti. Ona göre bu keçmiş bir ənənənin davamı olarak bunun qiymətləndirilməsi zannimizcə doğru olmazdı. Ama eyni zamanda çap medyasına bağlı eğer sual varsa ki keçmiş ənənənin davamıdır, bu da bununla da bağlı biz xüsusi bildirmek istedik ki çap medyası üzere müsabiqədəki olan tələblər əvvəlki tələblərdən tamamilə fərqlənir və artıq əvvəllər yazılar təqdim olunurdusa və yazılar qiymətləndirilirdisə və yazıların qiymətləndirilməsinin nəticəsində əgər müsabiqənin nəticəsində qalib olmuş qəzet redaksiyalarında növbəti 6 ay ərzində maliyyələşmə mexanizmi açılırdısa, indiki bizim qaydalara əsasən artıq keçən 3 ay ərzində təqdim olunmuş, özləri tərəfindən təqdim olunmuş redaksiyaların, qəzetlərin çap versiyasının nömrələrinin qiymətləndirilməsi əsasında həyata keçirilmişdir. Bu, həm qəzetin özünün məcmun baxımından qiymətləndirilməsi və eyni zamanda onun qəzetin dizaynının qiymətləndirilməsi nəticəsində həyata keçirilmişdir. Və digər bir yanaşma ondan ibarət idi ki, qəzet redaksiyalarına göstərilən maliyyə dəstəyi ilə yanaşı, eyni zamanda qəzetlərin saytlarına da bizim tərəfimizdən maliyyə dəstəyi göstərilməsi nəzərdə tutulmuşdur. Köhnə ənənələrdən ciddi fərqlərdən biri de ondan ibarətdir ki, artıq Media İnkişafı Agentliyi tərəfindən göstərilmiş dəstək layihələri çərçivəsində redaksiyalara göstərilən maliyyənin artıq xərc istiqamətləri konkret olaraq müəyyən edilmişdir və indən sonra 6 ay ərzində bu tələblərə riayət olunması Medianın İnkişafı Agentliyi tərəfindən ciddi nəzarət olunacaq və monitoring olunacaqdır. Yəni, əgər bizim qaydalarda göstərilmiş istiqamətlər üzrə maliyyənin xərclənməsi bizim tərəfimizdən xüsusi nəzarət olunacaq və artıq məqsəd yönlü maliyyə dəstəyinin məqsəd yönlüyü bizim üçün prioritet təşkil edəcək. Bu, həm redaksiyalarda fəaliyyət göstərən jurnalistlərin sosial rifahı və eyni zamanda jurnalistlər tərəfindən və ümumiyyətlə media subyekti tərəfindən məzmun yaradıcılığında inkişafa nail olmaq və ümumilikdə bu minvalla da Azərbaycan ölkəsində media subyektlərinin iqtisadi müstəqilliyinə də nail olmaqdır məqsədimiz. Əsas məqsədlər bunlardır və bu çatdırdıqlarımız bunu bir daha göstərir ki, heç də bu köhnə ənənələrin davamı kimi qiymətləndirilə bilməz. Başqa kimin sualı var? Buyurun. Sosial şəbəkələrdə etirazlar zamanı əksəriyyət bu iddiam edilmişdir ki, adı açıq olan saytların özləri gün ərzində 20 özəl xəbər dərc edilmişdir. Belə bir iddiamlar var ki, qoşun qərarla razılaşmayınca saytlar tələbi və redaktorlar. Ümumiyyətlə, bu 20 sayt tələbi ilə bağlı monitorun bir nəticəsi edə bilərsiniz. Bu, həqiqətən özünü qorulur. Ümumiyyətlə, saytlar gün ərzində 20 özəl xəbər Teşekkür ederim sorunuza göre. Aslında böyle bizim bu müsabiqe neticeleri bize etraflı artık monitoring ya da geçirmeye imkan verdi ve biz bundan önce de müsabiqe kaydalarını hazırlayarken bütün medya subyektlerinin, online medya subyektlerinin gündelik yaydıkları informasyonun sayı ve məzmununla bağlı bir monitoring hayata geçirilmişti ve biz görmüşdük ki, əslində 20 rəqəmi həddən artıq aşağı bir rəqəmdir. Əslində media subyektləri bundan qat-qat çox məzmunda bu tələblərə riayət olan informasiyanı yaymaqdadırlar. Və hazırda da gördüyünüz kimi artıq 39 online media subyekti müsabiqənin qalibi olubur və onların hər birində 20 yox, 100-100-dən artıq informasiya gün ərzində yayılmaqdadır ki, bununla bağlı heç bir çətinlik mövcud deyildir. Müsabiqənin şərtlərinə əsasən bizim maliyyənin ayrılması növbəti 6 ay üçün olacaqdır. Artıq müsabiqənin qaliblərlə görüşlər keçiriləcək və onlarla müvafiq müqavilə imzalandıqdan sonra növbəti 6 ay ərzində onların bizim qaydalara əsasən maliyyələşməsi təmin olunacaqdır və bir daha qeyd etmək istərdik ki,
Bu bizim tərəfimizdən həyata keçirilən dəstək layihəsi məhz bizim onlayn media subyektlərinin iqtisadi müstəqilliyinə köməklik göstərmək xarakteri daşıyır və bu maliyyə məqsəd görünür bir maliyyədir və qaydalarla görsəndiyi kimi onun artıq 3 istiqaməti vardır ki, bu istiqamətlər üzrə də bizim tərəfimizdən monitorinqlər həyata keçiriləcəkdir. Əgər monitor nəticəsində bu qaydalara, bu tələblərə riayət etməyən media subyektləri aşkar olunarsa, artıq onların maliyyələşməsi məsələsinin dayandırılması məsələsi gündəmə gətirilə bilər. Eyni zamanda... Bəli, bəli. Əgər monitor nəticəsində müəyyən olunsa ki, onlara göstərilmiş dəstək təyinatı üzrə istifadə olunmursa, artıq bizim media inkişaf agentliyinin bununla bağlı maliyyənin dayandırılmasına bağlı bir səlahiyyəti vardır. Ümumiyyətlə, biz bildirmək istərdik ki, Azərbaycan Qısa Media İnkişafı Agentliyi tərəfindən göstərilən layihələr adından göstərdiyi kimi də dəstək layihələrdir. Dəstək layihələri istənilən media subyektinin özünün büdcəsinin müəyyən bir hissəsini əhatə edə bilər, heç də bütün onun tam büdcəsini formalaşdırmaq üçün nəzərə tutula bilməzdir və bizim tərəfimizdən də Media İnkişaf Agentliyi olaraq bu media subyektlərinə göstərən dəstəklərin dəstəyin məqsədi məhz o onlara bu dəstəkdə çatışmayan maliyyə resursunu qarşılamaqdır. Bəzilərdir, media resursu dəstək dövlət vəsaitindən lazım istifadədir. Bu iddiasını nə deyə bilərsiniz? Əslində, biz bununla tamamilə razı deyilik, çünki bu mediada səslənən bu fikirlər əslində medianın özünün bizə istəyir yazılı, istəyir şifahi, istəyir qəbullar zamanı səsləndirdikləri fikrə tamamilə zidd gəlir. Çünki biz bu müsabiqələri həyata keçirərkən medianın ehtiyaclarını qiymətləndirib, dəyərləndirib bu qərarlara gəlirik və bizdə olan müraciətlərin hamısı demək olar ki, media subyektləri tərəfindən belə bir dəstəyə ehtiyac olduqlarını və hazırda onların nəinki maliyyə, eyni zamanda onların jurnalistlərinin və onların kadr potensialının inkişafı üzrə də layihələrin həyata keçirilməsi kimi təkliflər var idi və bilirsiniz ki, biz hazırda ADA Universiteti ilə də Media İnkişaf Agentliyi arasında artıq media subyektlərinin xəbər otaqlarının rəhbərləri üçün də xarici mütəxəssislərlə birlikdə biz tədbirlər keçirtməkdəyik və bunun nəticəsində biz düşünürük ki, artıq bu təklif də media subyektləri tərəfindən təqdim olmuş bu təklif də bizim tərəfimizdən icra olunacaqdır. Yəni, Media İnkişaf Agentliyinin həyata keçirtdiyi bu maliyyə dəstəyi layihələri bu bizim funksiyalarımızın cüzü bir hissəsidir. Əslində, bizim Media İnkişaf Agentliyinin nizamnaməsində biz nəzər salsaq görmüş olacaq ki, Media İnkişaf Agentliyinin məqsədi maliyyə dəstəyi göstərmək deyil, məqsədi ümumiyyətlə media sahəsində inkişafa dəstək olmaq və media subyektlərinin iqtisadi müstəqilliyinə nail olmaq məqsədi ilə onlara dəstək göstərməkdir və eyni zamanda peşəkar jurnalistikanın formalaşması üçün də tədbirlərin həyata keçirilməsidir. Və bu tədbirlərin hamısı bizim media subyektlərlə görüşlərimizdə onlar tərəfindən bizim Media İnkişaf Agentliyinə təqdim olunmuş təkliflər əsasında həyata keçirilir. Onlar monitoring olunur və artıq biz yeni bir layihənin həyata keçirilməsinə qərar veririk. Bu Maksim Cəlilov hazır qalmasınız. Buyurun. Qeyd etdiniz ki, monitoring keçəcək. Əgər vəsait Əslində bizim müsabiqələrin qaydalarına görə müsabiqədə qalib olmuş media subyektləri onlayn media subyektinə əgər gedirsə məsələ 3 nəfər əməkdaşın əmək haqqına xərclənən məbləğ bizim tərəfimizdən müəyyən olunmuşdur. Yəni biz bildirdik ki 3000 manatlıq məbləğin 600 manat olmaqla 3 əməkdaşa yönəldilməlidir. Bu bizim tərəfimizdən olan tələbdir. Amma media subyektinin özü tərəfindən əmək haqqının məbləği, maksimum məbləği özünə, media subyektinin özünə bağlı bir qərardır və hansı məbləğdə istəyirsə bunu təmin edəcəkdir. Bizim dediyimiz odur ki, Media İnkişaf Agentliyinin göstərilmiş maliyyə məbləğinin məhz bu hissəsi, məhz 3 nəfər əməkdaşının
əmək haqqına əlavə şəkildə və yaxud da məxsus olaraq müəyyən olunmalıdır. Bu artıq media subyektinin öz qərarına bağlıdır. Yəni biz ayın sonunda hesabatları istərkən həmin məbləğin jurnalistə yönəldiyini görmüş olmalıyıq. Media İnkişaf Agentliyi tərəfindən həyata keçirilən bütün bu layihələr şəffaflıq prinsip üzərində qurulur və bizim partnyorlarda bizlə əməkdaşlıq edən və bizim müsabiqələrimizdə qalib olmuş media subyektlərində bunlar tələb olunur və sırf şəffaf şəkildə həmin jurnalistdən əmək haqqı kartına oturulmuş məbləq olmalıdır və biz bunu hər ayın sonu bununla bağlı hesabatların təqdim olunmasını media subyektlərindən tələb edəcəyik. Başqa sualınız var? Və bununla bağlı bir məsələni də qeyd etmək istərdik. Həmkarlarımızın qeyd etdiyi kimi Media İnkişaf Agentliyi tərəfindən həyata keçirilən müsabiqələr artıq bir media subyektləri üçün bir stimula çevrilmişdir və artıq sizin də qeyd etdiyiniz artıq bütün müqavilələrin rəsmiləşdirilməsi və jurnalistlərimizlə əmək münasibətlərinin tam qanun rejimdə uyğun olaraq formalaşdırılması istiqamətində də biz müsbət dinamika müşahidə etməkdəyik. Buyurun, sizin gidilmək gəlir. Deməli, Əhməd müəllim fikrində kifayət qədər ətraflı şəkildə bizim bu müsabiqələrlə bağlı danışdı və müsabiqələr çox geniş müzakirəyə səbəb olubdur. Həm sosial şəbəkələrdə, həm ümumiyyətlə digər platformalarda. Bu, onu göstərir ki, müsabiqələrə ictimaiyyətin marağı daha böyükdür. Və bu müzakirələrdə yalnız jurnalistlər deyil, bütün, belə deyək də, ictimai fəalların əksəriyyəti iştirak edir. Bu da cəmiyyətin marağından irəli gəlir media agentliyinin keçirdiyi müsabiqələrə. Əhməd müəllim qeyd elədi, bir daha xatırlatmaq istəyirik ki, cənab prezidentin sərəncamı ilə bu il yanvarın 12-sində bildiyiniz kimi media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalanıbdır və həmin fərmandan irəli gələrək həm Medianın İnkişafı Agentliyi yaradılıbdır, həm də gələcəkdə Azərbaycan mediasının yeni vizyonu ilə bağlı çox strateji hədəflər müəyyənləşibdir. Bizim həmkarlarımız xahiş eləyərdik, yəni ki, nəzərə alardılar ki, bütün bu görülən işlər media islahatları zərfinə daxil olan kompleks tədbirlərin tərkib hissəsidir. Və bu tədbirlər, bu ideyalar ilin sonuna qədər davam edəcəkdir. Burada yalnız media subyektlərinin, yəni qəzetlərin, web saytların daha da müstəqilliyinin möhkəmləndirilməsindən getmir. Eyni zamanda jurnalistlərin fərdi bacarıqlarının üzə çıxarılmasından gedir. Əhməd müəllim bayaq qeyd elədi, çoxlu sayda yeniliklər var. Biz bu müsabiqələr haqqında danışarkən bir neçə dəfə, dəfələrlə biz ilk dəfə sözün istifadə edə bilərik. Xüsusən də ilk dəfə olaraq onlayn media deməli müsabiqəyə cəlb olunubdu. Hansı ki bu bilirsiniz ki jurnalistlərin arzusuydu. Bu arzu uzun illər idi qalmışdı ki necə ola bilər ki onlayn media dövlətin diqqətindən kənarda qalsın. Bugün idman jurnalistikası artıq dövlətin dəstəyini qazanıbdır. Bu da idman jurnalistlərinin uzun illər arzusuydu və nəhayət bu agentlik tərəfindən həyata keçirilibdir. Qəzetlər haqqında əvvəllər indi bir faktı sadəcə olaraq diqqətinizə çatdırmaq istəyirik ki, yalnız qəzetin məqaləsi oxunurdu və bundan sonra qəzetə qiymət verilirdi. Amma indi artıq qəzetin bütün komponentləri nəzərə alınaraq ona qiymət verilir. Qəzetin siması tam şəkildə ekspertlər tərəfindən qiymətləndirilir.
Ən deməli ümumdə məsələlərdən biri isə bu il iyulun 22-sində əziz həmkarlar, hamınız şahidi olacaqsınız ki, fərdi jurnalist müsabiqəsinin nəticələri açıqlanacaqdır. Biz inanırıq ki, bu müsabiqənin nəticələri də cəmiyyətdə çox maraqla qarşılanacaqdır. Düzdür, bilirsiniz, müsabiqədir. Bu müsabiqə adından göründüyü kimi qaliblər qalib gələn tərəf olur. İndi biz məğlub deməzdik, yəni ki, qazanmayan tərəf olur. Qalibləri təbrik eləmək lazımdır. Onlara uğurlar arzulamaq lazımdır. Və digər, deməli, müsabiqədə hədəfinə çatmayanlara da biz uğurlar arzuluruq və ruhdan düşməsinlər. Bu media islahatları davamlı bir prosesdir. Hamımızın dəstəyinə ehtiyacı olan bir prosesdir. Media agentliyinin də əsas hədəf ondan ibarətdir ki, Azərbaycanın bütün jurnalistləri media islahatları nəticəsində dövlətin dəstəyindən faydalansınlar və dövlətin dəstəyi də yönlənib yalnız Azərbaycanda məsuliyyətli medianın daha da möhkəmlənməsinə. Təşəkkür edirəm. Eyni zamanda bir məsələni də qeyd etmək istəyərdik ki, bu qeyd etdiyimiz suallardan biri bundan ibarət idi ki, hansı meyar əsasında onlayn media qiymətləndirilib? Əslində Natiq müəllim çap mediasından bağlı bildirdi. Biz eyni zamanda onlayn medianın bağlı PTR-ı bildirmək istəyərdik ki, burada 3 əsas istiqamət var idi. Bu əsas həmin onlayn media subyektinin özünün dizaynı və texniki imkanları, eyni zamanda həmin media subyektinə baxış sayı və onun belə deyək də analitikasının, onlayn analitikasının qiymətləndirmə məsələsində bu monitoring məsələsində müəyyən olunur və həmin qabaqçıl saytların ümumi məzmunlarının ümumiyyətlə jurnalistikanın prinsiplərinə uyğun məlumatların yayıb yayılması ilə bağlı qiymətləndirmə meyarları idi və bu üç meyarların əsasında həmin onlayn media subyektlərinin qiymətləndirməsi həyata keçirilir və müsabiqənin nəticələri buna uyğun da elan olunmuşdur. Natiq müəllim də qeyd etdiyi kimi qayıqlara uğurlar diləyirik və eyni zamanda digər media subyektlərinə bildiririk ki, bu əslində müsabiqə bizə imkan verdi ki, biz gələcəkdə də belə bir layihələrlə irəli çıxaq və artıq bütün media subyektlərimiz, istəyir çap, istəyir onlayn media subyektləri digər bizim layihələrdə də iştirak etsinlər və biz artıq media inkişaf agentliyi olaraq medianın bütün sferalarını, bütün subyektlərini əhatə edən layihələrlə çıxış edəcəyik. Bizim deyəcəyimiz bu qədər. Suallar varsa, buyurun. Bu məsələ media inkişaf agentliyinə ayrılan büdcə çərçivəsində həllini tapır. Bu bizim maliyyə imkanlarımız çərçivəsində həllini tapır. Əgər gələcəkdə bizdə belə bir maliyyə imkanları mövcud olacaqsa, istər sayın, istərsə də məbləğlərə yenidən baxılması məsələsi gündəmə gələ bilər. Say məsələsi aydındır, amma məbləğ məsələsində burada bir iqtisadi məntiq olmalıdır. Əgər bir media subyektinin rentabilliyi fəaliyyətə keçirilməsi üçün onlayn media subyektini deyiriksə, onun biz əgər media inkişaf agentliyi artıq bir 40-50%-nə qədərini ödənmiş olursa bu maliyyə dəstəyinə, bunun artırılması artıq iqtisadi məntiq olaraq düzgün olmaya bilər. Buna görə biz bunu həm iqtisadi, həm hüquqi tərəflərini araşdırıb bu qərarları qəbul etməliyik. Yəni dəstək layihəsi heç də bütün bir media subyektinin bütün büdcəsinin media inkişaf agentliyi tərəfindən ödənilməsi anlamına gəlməli deyildir və bu ümumiyyətlə medianın özünün prinsiplərinə ziddir və medianın iqtisadi müstəqillik prinsipinə ziddir. Bizim yanaşmamız bundan ibarətdir və ona görə media inkişaf agentliyi olaraq gələcək digər layihələrimiz də təkcə bu layihələr deyil, digər layihələrimiz də media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunmasıdır. Yəni bu dəstək layihələri heç də mütəmadi və həmişə olmalı deyildir. Əslində media özü iqtisadi cəhətdən müstəqil olaraq fəaliyyətini təmin etməlidir və bizim də medianın inkişaf agentliyi olaraq məhz amalımız budur. Başqa sual? Başqa sual yoxdursa, təşəkkür edirəm. Təşəkkürlər. Çox sağ olun, minnətdarıq. Allah dairəm gəlməyə görə. Sağ olasınız.